Devlet Təhlükəsizlik Xidməti Nərimanovda Montində Babək prospektində dəmir yolunun qırağında olan Allah Şükür Paşazadənin evi Devlet Təhlükəsizlik Xidməti tərəfindən xüsusi maşınlarla nəzarətə götürüldü. İzləyirlər artıq, peykdən də izləyirlər. Xüsusi cihazlarla izləyirlər. Uzaqdan dinləmə evin içini dinləyirlər və s. və ilaxır. Buradan deyirəm Şeyxuluslam. Ay Şeyxuluslam, sənin adın ki, İslam adına qatmışsan, bu İslamı bay eləmişsən. Sən və səni kimi mundar mütriflər, ünsürlər. Deməli, Qafqaz Müsəlmanları İdarəsi Devlət Təhlükəsizlik Xidmətinin tam nəzarətində saxlanılır. Bütün idarə, bütün şeyx, şeyxin villaları, qıraqdan cemir cihazları, başqa-başqa cihazlar hamısından izlənilir. Buradan deyirəm, ay şeyx, birdən zaddan nəsə məxfi danışmaq istəsən, mənə məlumat vermək istəsən, ay şeyx, suyu açırsan hamama girirsən. Su açıq olanda danışanda o cihazlar tuta bilmir. Yaxşı mı? Suyu açıq danışarsan, şırşır eləyə eləyə.